Bu arada Bakı metropoliteni yay qrafikinə keçir. Belə ki, tədris mövsümünün başa çatması və yay istirahəti dövrü ilə əlaqədar Bakı metropolitenində dəyişikliklər ediləcək. İyunun 20-sindən yeni tədris mövsümü başlayana qədər qatarların hərəkət qrafiki dəyişdiriləcək. İş və qeyri-iş günlərində iki fərqli qrafik tətbiq ediləcək. Zəruriyyət yarandığı halda xəttə ehtiyat qatarların buraxılması da nəzərdə tutulur. Qrafikin tətbiqinin kökündə dayanan prinsipial məsələ sərnişin axının istiqamətlərinin tez-tez dəyişməsi və zamanından asılı olmayaraq metropolitin stansiyalarında yüklənmələrin günün müxtəlif saatlarına təsadüf etməsi ilə bağlıdır. Bütün monitorinqlər aparılaraq müəyyən edilib ki, Bakı metropolitində 28 may Həzə-Aslanov istiqamətində qatarların hərəkəti 2 dəqiqə yarım intervalla tənzimlənəcək. Şənbə və bazar günləri üçün vahid qrafik tətbiq olunacaq və qatarların hərəkəti həmin sahədə 3 dəqiqəyə bərabər olacaq.